Texnologiya dünyasında hər gün fərqli cihazlarla qarşılaşırıq. Lakin bəzən elə modellər qarşımıza çıxır ki, konkret bir özəlliyi ilə rəqiblərindən tamamilə fərqlənir. Redmi Note 17 məhz belə cihazlardan biridir. Gəlin bu modelin xüsusiyyətlərinə detallı nəzər salaq və görək bizə nələr vəd edir. İlk baxışdan cihazın kifayət qədər iri və cüssəli olduğu hiss edirik. 169,7 mm uzunluq, 79,1 mm genişlik və 8,4 mm ölçülərinə və 225 qram çəkiyə malik olan bu telefon əldə toxunma hissiyatı ilə özünü qabarıq göstərir. Lakin bu çəkinin çox əsaslı bir səbəbi var. Bunu birazdan izah eləyəcəm. Cihaz həmçinin IP65 sertifikatına malikdir. Yəni gündəlik istifadədə toza və aşağı təzyiqli su sıçramalarına qarşı qorunur. Ekran tərəfində Redmi həqiqətən də səxavətli davranır. Bizləri 7 düymlük böyük bir OLED panel qarşılayır. 120 Hz ekran yenilənmə tezliyi sayəsində menyular arası keçidlər və animasiyalar olduqca axıcıdır. 1800 nit pik parlaqlığı isə o deməkdir ki, günəş işığı altında belə ekranda nə baş verdiyini rahatlıqla görə biləcəksiniz. Ekranın cızıqlara və zərbələrə qarşı qorunması Corning Gorilla Glass 7i texnologiyasına həvalə edilir. Bu da əlavə təhlükəsizlik hissi verir. Redmi Note 17 modelinin qəlbində Qualcomm-un 4 nanometrlik Snapdragon 4 Gen 4 prosessoru döyünür. Bu prosessor sərt oyun performansından daha çox gündəlik işlərdə, sosial şəbəkələrdə, video izləmələrdə daha normal performans göstərir. Telefon 6 GB və 8 GB RAM seçimləri, həmçinin 128 GB və 256 GB UFS 2.2 yaddaş variantları ilə təqdim olunur. Bu modeldəki ən böyük üstünlüklərdən biri də telefonun yaddaş kartı dəstəyinin olmasıdır. Proqram təminatı baxımından cihaz qutusundan ən son Android 16 və Xiaomi-nin yeni HyperOS 3 interfeysi ilə çıxır. Bu da öz növbəsində daha müasir, optimallaşdırılmış və axıcı istifadəçi təcrübəsi deməkdir. Kamera segmentində isə cihaz sadə, ancaq praktiki bir yol izləyir. Arxa tərəfdə tək, lakin kifayət qədər iddialı 50 megapiksel f1.8 obyektivli PIDAF dəstəkli əsas kamera yerləşir. Gündüz çəkilişlərində və yaxşı işıqlanma şəraitində bu kamera kəskin və detallı kadrlar tutmağa qadirdir. Ön tərəfdə isə 8 megapiksellik selfie kamerasından istifadə olunub. Həm ön, həm də arxa kamera ilə maksimum 1080p'də 30 kadr video çəkiliş etmək mümkündür. Kamera tərəfində məni məyus edən 1080p'də 60 kadr və yaxud da 4K'da 30-60 kadr çəkilişlərin olmaması oldu. Və gəldik Redmi Note 17-nin ən qabarıq və diqqət çəkici özəlliyinə. Bu cihazda tam 8000 mAh tutumlu yeni nəsil karbon silikon batareya mövcuddur. Bu rəqəm standart smartfonlar üçün çox böyük göstəricidir. İstifadə ssenarisindən asılı olaraq rahatlıqla 2, hətta 3 günlük istifadə ömrü vəd edir. Bu nəhəng batareyanı doldurmaq üçün isə 45 W'lıq Power Delivery sürətli şarj dəstəyi var. Digər diqqət çəkən və praktik detal cihazın 22,5 Watt tərs şarj xüsusiyyətidir. Yəni zərurət yarandıqda Redmi Note 17-dən powerbank kimi istifadə edərək digər cihazlarınızı, qulaqlıq, başqa telefonları sürətli şəkildə şarj edə biləcəksiniz. Telefonun stereo səs dəstəyi var. Ekran altı optik barmaq izi oxuyucusu, telefonun müasir cizgilərini tamamlayır. Xiaomi bu cihazda da ənənəyə sadiq qalaraq infraqırmızı portu qoruyub saxlayıb. Qara, bənövşəyi və mavi rənglərdə təklif olunan bu cihaz gündəlik istifadədə rahatlıq axtaran, nəhəng batareya tutumuna sahib,